Xəbər verdiyimiz kimi Nizami rayonu ərazisində yaşayışa tam yararsız olan 11 bina sökülür. Yararsız binalardan biri də Rüstəm Rüstəmov 8898 ünvanlı yerləşən binadır. Qalan 100 xəbər verir ki, ARB TV binanın son vəziyyəti ilə bağlı bina sakinləri ilə görüşərək söhbətləşib. Sakinlər evlərdə istilik sistemi olmadığını və binaların yaşayışa yararlı olmadığını bildiriblər. 1960-cı ildə istifadəyə verilən və indiyədək 90 ailənin yaşadığı bina yaşayış üçün tam yararsız olduğundan söküləcək və yerinə müasir standartlara cavab verən yeni bina tikiləcək. Sakinlərə daşınma pulu ödəniləcək. Həmçinin proses davam edənə dək 90 ailənin 2 il müddətinə aylıq 350 manat kirayə haqqı qarşılanacaq. Qeyd edək ki, ərazidəki 11 bina mərhələli şəkildə söküləcək. İlkin mərhələdə 4 növbəti mərhələdə isə 6 bina söküləcək.